Azərbaycan-Xorvatiyadakı səfirliyin təşkilatçılığı ilə Xalq Cümhuriyyətinin yaranmasının 100 illiyi münasibəti ilə Zaqrebdə tədbir keçirilib. Azərbaycan-Xorvatiyadakı səfiri Fəxrəddin Qurbanov çıxış edərək Azərbaycan Xalq Cümhuriyyətinin yaranması barədə məlumat verib. Fəxrəddin Qurbanov Azərbaycanın yenidən müstəqilliyinin bərpa edilməsindən sonra qazandığı uğurlar, ümumilli lider Heydər Əliyevin dövlət quruculuğu sayəsində misilsiz xidmətləri, Prezident İlham Əliyevin apardığı daxili və xarici siyasət, əhalinin sosial vəziyyətinin yaxşılaşdırılması istiqamətində həyata keçirilən iqtisadi islahatlar haqqında tədbir iştirakçılarına ətraflı məlumat verib. Daha sonra Xorvatiyanın Xarici və Avropa İşləri Nazirliyinin dövlət katibi xanım Zdravka Buşi çıxış edərək xalqımızı Xalq Cümhuriyyətinin yaranmasının 100 illiyi münasibəti ilə təbrik edib, iki ölkə arasında münasibətlərin strateji səviyyədə olduğunu vurğulayıb. Sonda 28 may Respublika günü münasibəti ilə ziyafət təşkil olunub. Aygün Həsənova, İqbal Hacıyev, Əfqan Poladlı, Azərtac, Zaqrib.